Salam, hər birinizi xoş gördük əziz müəllimlər. Fizika fənni üzrə inteqrasiya sualları Time 2026-dan fizika suallarının izahına baxaq. Sual 1. Şagirdlərdən laboratoriya işi zamanı elektrik cəryanının metal, maye və qaz mühitində necə yarandığını müşahidə etmələri, buna əsaslanaraq cərəyanın hansı mühitdə daha asan, hansı şəraitdə isə daha çətin keçdiyini ümumiləşdirib nəticə çıxarmaq tələb olunur. Biz fikir versək, bütün situasiya boyu oxuduğumuz məlumatlar hamısı yalnız fizika ilə bağlıdır. Deməli, fənlər arası və fənn üstü yoxdur. Fənlər arası yoxdur, fənn üstü yoxdur. Fən daxili inteqrasiya mövcuddur. Fən daxili inteqrasiya necə olacaq? Müxtəlif mühitlərdə, məsələn, maye, metal, qaz, yəni bunlar eyni anlayışlardır. Sadəcə müxtəlif mühitlərdə o eyni anlayışların müqayisəsi və əlaqələndirilməsi aparılır. Bu da üfüqi inteqrasiyanındır. Eyni səviyyədə mövzuların əlaqələndirilməsidir. Yəni, sinif daxili inteqrasiya olacaq, üfüqi inteqrasiya. B bəndi. Sual 2. Məsafə və zaman göstəricilərinə əsaslanaraq sürəti hesablayın və nəticəyə görə cismin hərəkətinin xarakterini müəyyənləşdirin. Suala diqqət yetirsək, məsafə və zaman göstəricilərinə əsaslanaraq sürəti hesablamaq fizikaya aiddir. Amma fizika hesablama öyrətməz. Bunu riyaziyyat öyrədir. Bunun öyrədilməsi riyaziyyatdır və hesabı öyrədən riyaziyyat, yəni riyazi bacarığın fizikada tətbiqi var. Təbii sürətin hesablanması fizikanın daxilindədir. Amma hesab qaydasını, ədədlər, əməllər və digər məzmun xəttlərini riyaziyyat öyrədir. Deməli, fizikanın içərisində, çünki biz fizikanın məzmun xəttləri içərisində fiziki cəmiyyət, ölçmə və eksperimental fizika deyil. Klassik mexanikanın əsasları, elektrik, maqnit və elektromaqnit sahələridir. Molekulyar kinetik nəzəriyyə və termodinamikanın əsasları, rəqslər, dalğalar və optika, maddənin atom nəzəriyyəsi, kvant fizikası, astrofizika. Bax, biz bunların içərisində heç birində ədədlər, əməllər, hesab, cəbr və funksiyalar və s. belə bir şey öyrənmədik. Deməli, hesablamanı öyrədən riyaziyyatdır. Digər tərəfdən, cismin hərəkətinin xarakterinin müəyyənləşdirilməsi, bu da fizikaya aiddir. Bərabər sürətli və yaxud qeyri-bərabər sürətli ola bilər. Fizika müəllimlərimiz daha diqqətli yanaşıb onları görəcək. Fizikanın daxilində riyazi hesablamalardan istifadə olunur. Və bu da, təbii müəllim bu tapşırığı verir. Bu da olacaq fənlər arası inteqrasiya. 2. B bəndi. 3. Verilmiş nüvə bölünməsi və sintez reaksiyası zamanı ayrılan enerjini hesablayın. Hesablayın deyir yenə bizə. Yəni biz orada dediyimiz kimi riyazi bacarıqlarımızdan istifadə edəcəyik. Reaksiyada kütlə defektinin necə yarandığını izah edin olsun. Həmçinin başlanğıc və son məhsulları maddələrin çevrilməsi baxımından müqayisə edərək bu çevrilmənin enerji ayrılması ilə əlaqəsini açıqlayın. Müəllim bu tapşırığı verərkən hansı inteqrasiyanı reallaşdırır? Burada riyaziyyat və fizika arasındakı fərqi gördük, əlaqəni gördük, hesablama aparır. Bunları deyir, məhsulları maddələrin çevrilməsi baxımından müqayisə edin, məhsulları müqayisə edin və çevrilmənin enerji baxımından müqayisə edərək ayrılması ilə açıqlayın. O maddələrin müqayisəsi hissəsi fizikanın daxilinə uyğun gəlir. Amma baxıram ki, bu fizikanın daxilinə uyğun gəlirmi? Məsələn, fən daxil, fənn üstü yoxdur, fənn üstü yoxdur, fənn üstü yoxdur. Fənlər arası vardır, açıq-aşkar vardır. Fən daxili üfüqi mi, şaquli mi? Fən daxili tam şübhəli yanaşa bilərik. Dəqiq olan fənlər arası var. Cavabımız olacaq B bəndi. Sual 4. Məktəbdə bəzi yerlərdə su kranlarının tam bağlanmaması və sızma nəticəsində gündəlik olaraq böyük miqdarda su itkisinin baş verdiyi müəyyən olunur.
Həm su israfına, həm də əlavə xərclərə səbəb olur. Problemin aradan qaldırılması üçün araşdırma aparılması və texnoloji həll yolu hazırlanması lazımdır. Müəllim hansı inteqrasiyanı reallaşdırır? Biz indi burada nə görürük? Şagird özü məktəbdə bu hadisəni müşahidə edir, bizə bunu göstərir. Müəllim tapşırığı kimi yox ha. Yəni müəllim bunu tapşırır, amma şagird müşahidəsi əsasında baş verən bir problem kimi. Böyük miqdarda su itkisi var. Digər tərəfdən xərc problemi yaşanılır. İsraf və əlavə xərcə səbəb olduğundan problemi aradan qaldırmaq üçün texnoloji həll yolları hazırlanır. Təbii burada başqa fənlərdən istifadə oluna bilər, amma fənlərin bir-biri ilə əlaqələndirilməsi göstərilmir. Siz bir neçə fənni göstərə bilərsiniz. Məsələn, informatika lazım ola bilər burada texnoloji həll hazırlamaq üçün. Suyun axını və sızmanın səbəbi fizika ilə müəyyən oluna bilər. Su itkisini hesablamaq riyaziyyatla həll oluna bilər. Həyat bilgisində su israfı və resursların qorunması ilə bağlı mövzu var. Həyat bilgisi ilə əlaqələnə bilər. Amma mən bunu təxmin eləyirəm. Bu fənlər ola bilər. Mənə konkret bu fənlə əlaqələndir demir. Ona görə də fənlər arası inteqrasiyanı görmürük burada və cavabımız olacaq yalnız fənüstü inteqrasiya. C bəndi. Fizika fənni ilə bağlı verəcəyimiz izah bu qədər. Sağ olun, Allah'a emanet qalın.